İnsana xoş günündə, yadda qalan məqamında ən çox arzulanan can sağlığıdır. Bütün xoş arzuların sırasında ən çox ifadə olunan fikir, sənə ən şirin nemət olan can sağlığı arzu edirəm ifadəsi bəlkə də rekord qırıb. Adamın harası ağrıysa canı da oradadır deyimi, az qala atalar sözünə çevrilməkdədir. Elə xəstəliklər var ki, insan yarandığı gündən, bəlkə də onunla qoşa gəlib dünyaya. Belə xəstəliklərin biri də vərəm xəstəliyidir. Vərəm yoluxucu xəstəlikdir. Bu xəstəliyə qarşı bütün zamanlarda ciddi mübarizə aparılsa da, o hal-hazırda dünyada ən təhlükəli infeksiyalardan biri olaraq qalmaqdadır. Bu xəstəliyin ən pis tərəfi də budur ki, vərəmə yoluxan insanların xəstəliyi aşkar olan kimi, onlar uzun illər can qoyduğu, işlədikləri kollektivlə vidalaşmalı olurlar. Bəs vərəm xəstəliyinin əlamətləri hansılardır? Bu barədə televiziyamıza müsahibəsində Sumqayıt şəhər vərəm əleyhinə xəstəxananın baş həkimi Asif Quliyev məlumat verib. Xəstəliyin əsas əlamətləri uzun müddət, yəni 2 həftədən çox davam edən öskürək, əsasən çox hallarda bəlğəmli öskürək müşahidə olunur. Hərarətin qalxması, iştahın aşağı düşməsi, döş qəfəsində olan ağrı, bəzən qan hayxırma əlamətləri müşahidə olunur. Bir sıra xəstəliklərdən əziyyət çəkənlər və qeyri-sabit həyat tərzi keçirən insanlar vərəmə daha çox və tez yaxalana bilirlər. Bir neçə faktor var ki, bunlar vərəm xəstəliyinin yayılmasına, əmələ gəlməsinə birbaşa təsir edir. Bu, narkomaniyadır, alkoqalizmidir, siqaret çəkmədir ki, bunlar insanda immun sistemi zəiflədir və nəticədə qazanılmış immun sistemi çatmamazlığıdır, yəni spit deyilən xəstəlik ki, bunlar birbaşa vərəm xəstəliyinin yaranmasına mümbit şərait yaradır. Bundan başqa şəkərli diabet olan xəstələrdə, böyrək çatmamazlığı olan xəstələrdə vərəm xəstəliyinə digər şəxslərə nisbətən daha tez yoluxa bilərlər. Həkim Asif Quliyevin sözlərinə görə ümumiyyətlə bu xəstəliyə daha çox 15-49 yaş arası rast gəlmək olar. Ən çox xəstəliyə tutulanlar iş qabiliyyəti olan insanlar arasında olur. 15 yaşından 49 yaşına qədər insanlar xəstəliyə daha tez tutulurlar. Bu da onu göstərir ki, deməli, həmin insanların uzun müddət xəstə olması onların əmək qabiliyyətini aşağı düşməsinə və nəticədə onların maddi güzəranını da aşağı düşməsinə səbəb ola bilər. Bu xəstəliyə yoluxmamaq üçün nə etmək lazımdır? Xəstələr yaxşı olar ki, ildə bir dəfə heç olmasa profilaktik müayinə üçün fluoroqrafik müayinələrdən keçsinlər. Əgər ilkin növbədə hər hansı bir cüzi də şikayət olarsa, sahə həkiminə, ərazi poliklinikasına müraciət edib həkim müayinəsindən keçsələr daha yaxşı olar və xəstəlik qarşısı alınar. Sağlamlıq insanın ən dəyərli varlığıdır. Çalışın bu varlığı itirməyin. Şəmistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.